Amerika Birleşmiş Ştatları və Səudiyyə Ərəbistanı İrandan gələn təhdidləri müzakirə ediblər. Ağ Ev Mətbuat Xidmətinin yaydığı məlumatda bildirilib ki, Birleşmiş Ştatlarının Milli Təhlükəsizlik Müşaviri Cek Sullivan və Səudiyyə Ərəbistanının Vəlihəd Şahzadəsi və Baş Nazir Məhəmməd Bin Salman Əl Said telefonla Yəmən məsələsini müzakirə ediblər. Həmçinin İran və digər ölkələrdən gələn təhdidləri daha da cilovlamaq zərurətini vurğulayıblar. Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden'in köməkçisi son bir ildə Yəməndə əhəmiyyətli irəliləyiş olduğunu qeyd edib. Bildirib ki, Amerika liderinin köməkçisi və Səudiyyə Ərəbistanının Vəlihəd Şahzadəsi iki tərəfli təmiz enerji sahəsində əməkdaşlığı, eləcə də mobil rabitənin inkişafını təşviq etmək barədə razılığa gəliblər.